Photoshop proqramı üzrə peşəkar onlayn kurs. Bu gün Photoshop bilmək sadəcə şəkil düzəltmək deyil, dizayn yaratmaq, vizual brend qurmaq və pul qazanan bacarıq əldə etmək deməkdir. Elşən müəllimlə Photoshopu sıfırdan peşəkar səviyyəyə. Photoshop harada istifadə olunur? Reklam və marketinq sahəsində, sosial media dizaynlarında, Instagram, Facebook, TikTok, foto studiyalar və foto retuş işlərində, kino, poster və afişa dizaynında, loqo və brend materiallarının hazırlanmasında, çap məhsullarında, vizit kart, buklet, baner, sertifikat. Photoshop kursu sizə nə qazandıracaq? Peşəkar poster və reklam dizaynları hazırlamaq, şəkil retuşu və manipulyasiya, fon silmə, effektlər, montaj, loqo və brend vizuallar yaratmaq, sosial media üçün cəlbedici post və story dizayn etmək, müştərilər üçün kommersiya dizayn işləri görmək, freelance və onlayn qazanc imkanları. Real nəticə. Photoshop bilən insan sadəcə şəkil redaktə etmir, vizual yaradır, brend qurur və satışa təsir edir. Kursu bitirən tələbə peşəkar dizayn layihələri hazırlayır, reklam posterləri və sosial media vizualları yaradır. Foto və portretləri yüksək keyfiyyətdə retuş edir. Freelancer kimi müştəri tapa bilir. CV və portfolioda güclü dizayn bacarığı əldə edir. Kimlər üçün uyğundur? Dizayner olmaq istəyənlər, sosial media menecerləri, fotoqraflar və videoqraflar, sahibkarlar və kontent yaradıcıları. Photoshopu real iş üçün öyrənmək istəyən hər kəs. İndi başlayın. Elşən müəllimlə Photoshopu praktik şəkildə öyrənin və dizayn dünyasında fərqlənin. Əlaqə 055 344 13 96.